O aylardı, nə efirə çıxır, nə də bir tədbirdə görünür. Ana olmağa hazırlaşanda, nə toyə gedir, nə konsertə. Söhbət müğənnidir, Xatirə İslamdan gedir. Xatirə aylar sonra ilk dəfə kamera qarşısına keçdi. Üzü də tək yox, həyat yoldaşı ilə birgə. İndi oh. oradan indi hiss elirəm ki, mən yoxam. He. Mən nə bilm, hərdən bir də görürsüz ki, Sağ olunlar. Verilişlərin təkrarı da gedir. Baxıram özümü ağlamaq məni tutur. Edirəm, ay Allah, mən vaxtında oxuyan olmuşam. <laughs> mən göstərirlər. Müğənnini <laughs> görüb gözlərimizə inanmadıq. Ana olmağa hazırlaşan xatirə çox dəyişib. O 1 xeyli kilo da alıb. Mən 78 kiloyam, amma o günləri mən televizorda eşitdim ki, müğənnilərimiz məsələn hamısı deyirdilər ki, 93, 94 dedim ay Allah şükür, ay Allah mən yaxşıyam hələ. Mən çox su içirəm gün ərzində bəlkə 5-6 litr su içirəm. Bir az bu şişkinliklərim yəqin onlandır. İndi inşallah yaxın keçər də. Xatirəni yoldaşını görmüşkən sorğu-sualla tuturuq. Danış görək xatirə evdə necədir? Mən bilmirəm, mən nəsə eləmirəm, amma o mənim də qayğımı daha çox çəkir. Bəli, bəli. Hər dəfə yəni mənim harda olduğum, yəni əsasən də bu acı olub-olmamğın <laughs> barədə və <daha> acı çəkir. <laughs> mənim ürəyim heçnə təzün düz istəmir. Amma belə yəni Mən nə deyirəmsə, yəni onu deyir ki, hə, olsun elə. Yəni ki, bu insan, ay Allah, göz deyir, özür dəyir, de, mən həmişə sənə terbiye edin, biz dalaşırıq, sən fikir verim sənə. Yox, öyle deyir. Bəs qıskançlıq. O, mütləq olmalıdır. Xatirənin bası günəlin, e, nə idi o, nə diyor? o qızlar başına vurur, broşka idi, nə deyir o, ondan. <laughs> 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 hə, nə O düşdü başına, elə bildi ki, nəsə qalış başında qalır. <laughs> Həkir günəliyiymiş. Mən nəsə dedim, Allah'ın dostu, mən dedim ki, mən bir kəlmə dedim ki, Oğ, oh, oğ, oh, balam bu nədir belə? Bir çoruşdum da. Hə, sən bunu ona görə soruşursan, elə bilsən bu kimindir, əminölüdüm, o yolluna gələt elədim, zoruşdum da. Yeri gəlmişkən müğənnidir bir neçə həftəyə körpəsini qucağına alacaq. Oğul olacaq, xalq səbəbdir. Bilirəm amma görən bir 4-5 həftədə bu bağlanacaq da olsa bəzi adamlar üçün sir qalsın. Kitlik bu sağdan qaçmağa çalışsa da, yox birimiz körpənin oğlan olduğunu öyrənir. <hüksür> Texnologiya bizə onu göstərir. <hüksür> Bəs adı Çox istəyirdim ki Ramal, Anar və Tunar üç addan biri olsun. Amma ki nə eləmək olar ki? Mən başımı bişirdilər. <laughs> Qıraxdan baxan elə bilər ki, indi mən deyənlər olur da. Elə məni fırıldaqdır ki, axırda həmişə bu deyən olur. Oğlanla anası olmağa hazırlaşan xatirə. Bu hərfədə çox götür-qo edib, dost-düşmənli seçib. Dost yoxdur ya biraz indi. İnciməsinlər məndən. Mən 8 aydır ki, ə, üzr istəyirəm, ana olmağa hazırlaşıram. Nə bilmə, çox yaxşılıq elədiyim insanlar var ki, dostlarım olub da, olub da onlar. Mən bu 8 ay ərzində onların 8 dəfə mənə zəngini görməmişəm. Başına gələn başmaqçılar deyiblər. Xatirədə yalançı dostlar, bir dəfəlik həyatından silib atıb. Elə insanlar ıı, olub ki, dəfələr, məsələn, hər dəqiqə mənim yanımda olan insanlar olub. Bizim gəzməyimiz bir, istirahətimiz bir, nə bilim yeyib içməklərimiz bir, ammakin mən ıı, indi mə onları görmürəm. Əgər məşhurluq varsa, gündəmdəsənsə Gözəlsənsə. Ondan sonra səni hamı məsələn də elə bu gün sən sənə qulaq asırlar da. Yəni belə. Yox, əgər yoxsansa, başına nəsə bir iş gəldisə, 5 ay, 6 ay, 7 ay, indi uzağı 1 ildə, indi Allah uzaq eləsin. Ha, insanın başına hər şey gələ bilər. Müğənnidən çox müğənnisi var. Sənə o birisini yığacaqlar.